Cənab Prezident, ikinci Qarabağ müharibəsi başlayanda da, başa çatanda da siz hərbi hospitala yollandınız, yaralıların yanında oldunuz, bugün də onların yanındasınız və tək onların yox. Ümumiyyətlə, şəhid ailələri, müharibə əlilərinə dövlətin qayğı və diqqətini və onların sosial rifahının yaxşılaşdırılması uğrunda tətbiq olunan işləri necə qiymətləndirirsiniz? Mən bütövlükdə deyə bilərəm ki, bu sahədə Azərbaycan dünya miqyasında öz modelini ortaya qoyur. Çünki dünyada bir çox ölkələr müharibə şəraitində olublar və o ölkələrin təcrübəsini biz bilirik, öyrənirik və görürük ki, Azərbaycanda şəhid ailələrinə, qazilərə və müharibədən əziyyət çəkmiş insanlara göstərilən diqqət doğrudan da nümunəvi sayıla bilər. Çünki elə bir təşəbbüslər irəli sürülür ki, başqa ölkələrdə buna biz rast gəlmirik. Məsəl üçün, şəhid ailələrinə, müharibə əlillərinə dövlət tərəfindən mənzillərin verilməsi. Bu bizim təşəbbüsümüz idi və bu günə qədər 10 minə yaxın bu kateqoriyadan olan insan mənzillərlə təmin edilib. Minik avtomobilləri verilir, 7400 avtomobil verilib və növbədə duranlar, yəni 1-ci Qarabağ müharibəsinin iştirakçıları və qaziləri artıq yaxın gələcəkdə tam təmin ediləcəklər. Təkcə keçən il 1-ci Qarabağ müharibəsinin şəhid ailələri və qaziləri evlərlə təmin edilib, onlardan 850 nəfəri mənzillərlə təmin edilib. 2-ci Qarabağ müharibəsinin iştirakçıları, yəni qazilər və şəhid ailələri, onlara da 750 mənzil verilibdir. Bu proses davam etdirilir. Hesab edirəm ki, 1-ci Qarabağ müharibəsində iştirak etmiş bu kateqoriyadan olan insanlara bəlkə də 2 il ərzində tam yəni növbədə duranlara mənzillər veriləcək. 2-ci Qarabağ müharibəsində həmçinin yaxın bir neçə il ərzində bu şərait yaradılacaqdır. Yəni bir də demək istəyirəm ki, bu sırf bizim təşəbbüsümüzdür. Biz bunu heç yerdə görməmişik, bu təcrübəni heç yerdən gətirməmişik. Sadəcə olaraq bu həssas kateqoriyadan olan insanlara müəyyən dərəcədə təsəlli vermək üçün və onların dərdinə şərik olmaq üçün bu addımı biz atırıq. Əlbəttə, bu böyük vəsait tələb edir və indi hər kəs bilir ki, bir mənzilin qiyməti neçəyə başa gəlir və bu büdcə üçün böyük bir yükdür. Amma biz bu yükün altına girmişik və sona qədər bu işi aparacağıq. Ta axırıncı bu kateqoriyadan olan insan mənzillə, avtomobillə təmin oluna qədər biz bu məsələ ilə məşğul olacağıq. Və eyni zamanda şəhid ailələrinin sosial təminatı da yaxşılaşır. Müntəzəm olaraq onlara nəzərdə tutulmuş müavinətlərin məbləği artırılır və biz daim onları diqqət mərkəzində saxlayacağıq. Bu kateqoriyadan olan insanları xüsusilə 2-ci Qarabağ müharibəsindən sonra işlə təmin etmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təlimat verilib. Artıq bu prosesə start verilib. Müharibə zamanı əlini, qolunu, ayağını itirmiş qazilərə ən müasir protezlər təqdim edilir və bu artıq proses başa çatmaq üzrədir və onları normal həyata qaytarmaq üçün biz bunu edirik və bu protezlərin özü də bu ən son texnologiyadır. Yəni qiymətli, ən bahalı Avropanın ən son texnologiya olan protezlərdir ki, insan normal yaşaya bilər, yeriyə bilər, futbol oynaya bilər. Hətta indi əlini, qolunu itirmiş insan da artıq normal həyata qayıda bilər. Yəni bu əsas faktorlardır və əlbəttə ki, bu siyasət və mənim daima bu kateqoriyadan olan insanlarla təmaslarım cəmiyyətə də göndərilən çox ciddi siqnaldır və görürəm ki, cəmiyyətdə də bu kateqoriyadan olan insanlara xüsusi belə isti münasibət var. O cümlədən biznes strukturları, onlara da mən dəfələrlə müraciət eləmişəm ki, bu kateqoriyadan olan insanlara qayğı göstərsinlər, hərəsi imkan daxilində.
həm işlə təmin etmək üçün, həm onlara maddi yardım göstərmək üçün və yəni özləri bu təşəbbüsü göstərsinlər və bütövlükdə hesab edirəm ki, cəmiyyətdə bu məsələ ilə bağlı çox yəni düzgün istiqamət var, vahid fikir var. Hər birimiz imkan daxilində bu insanlara daim yardım etməlidir və atasız qalan uşaqlara yardım etməliyik və edəcəyik.